Salam hər kəsə, mənim adım Orxan Məmmədov. Yeni dərsimizə xoş gəlmisiniz dostlar. Dünənki mövzumuzu davam eləyirik. Deməli, Microsoft Azure platforması, bulut texnologiyaları, cloud computing mövzusunda mövzumuzu davam eləyirik. Biz dünənlərin bir balaca giriş elədik mövzumuza. Cloud computer haqqında danışdıq. Cloud computing nədir? Ümumi belə Microsoft Azure nədir? Bunun haqqında biraz məlumat verdim. İndi istəyirəm biraz daha detallı, biraz müraciət eləyək. Deməli, cloud konseptində Microsoft Azure haqqında. Bizdə burada deməli belə bir məsələ var. Misal üçün, on-premise və cloud deyilən bir anlayış var. On-premise bildiyimiz, biz dərsimizdə mən zaten hər dəfə xatırladıram, deyirəm adətən. On-premise bizim lokalda olan infrastruktur nəzərdə tutulur. Lokal dediyimiz, yəni o bizim çalışdığımız, işlədiyimiz şirkətin data center ola bilər, server otağı və yaxud işlədiyiniz bir ortamda, amma başqa bir yerdə ola bilər o. Amma yəni ki, lokalda yerləşir. Bunun heç bir cloud-da yerləşmir, başqa bir başqa ölkədə yerləşmir. Yəni sizin özünüzün yanınızdadır, lokaldadır. Buna biz on-premise deyirik. On-premise-də siz nələrdən məsuliyyətli olursunuz? Nələrdən məsul olan olursunuz? Belə deyək. Building security, ümumi security sistemi, physical network security, şəbəkə, fiziki olaraq şəbəkənin təhlükəsizliyi, misal üçün burada fiziki olaraq, misal üçün kabellər məsələsi var, misal üçün gedən fiber optik kabellər olsun və yaxud LAN kabellər olsun, fərq etməz, onlara olan toxunmalar, heç kim toxunmasın, kabel çıxa bilər və s. kimi hallar. Fiziki kompüter security-si, əməliyyat kompüterlara, server otaqlarına fiziki olaraq kimlərin aksesi olsun, kimlərin icazəsi olsun, onların yəni ora xüsusi adamlar, IT personalının və digər əməkdaşların icazəsindən başqa digərlərindən bir-iki xüsusi adamların çıxma şərtinə heç kimin icazəsi olmasın. Bu kimi tərəfləri var. Amma daha sonra əməliyyat sisteminin patchləridir, yəni update-lər, quick fix-lərin vurulması, network və firewall tərəfləridir, application tərəfidir, authentication platforması, active directory, misal üçün Wi-Fi texnologiyamızdan varsa, radius texnologiyası və s. Single sign-on sistemimiz varsa o, user hesabları, avadanlıqlar və data. Əsas məsələ də data. Siz on-premise-də bütün bunların hər birindən məsul olursunuz. Hər birindən məsuliyyət daşıyırsınız. Əgər siz bu on-premise infrastrukturunuzu yavaş-yavaş cloud-a keçirdirsinizsə, hər hansı bir virtual maşındır, misal üçün virtual əməliyyat sistemi maşın, onu siz cloud-a daşımışsınız. Misal üçün, məsələn, atmışıq biz onu cloud-a, Microsoft Azure-a migrate eləmişsiniz. Elə olan halda siz building security-dən, yəni ümumi binanın təhlükəsizliyindən, fiziki network security-sindən və fiziki kompüter security-sindən bu 3 dənə yuxarıda duran bölmələrdən məsul olmursunuz. Bu 3 dənəsindən. Bunları təəssüf ki, niyəsə görə seçə bilmirəm. Slide icazə vermir. Yəni, onları biz belə eləyək. Qırmızı ilə qeyd eləyək, qarışmasın. Belə olan halda, əgər siz keçirsinizsə cloud-a, bu yuxarıda 3 dənə olan qırmızı ilə qeyd etdiyim hissələrdən məsul olmursunuz. Niyə? Çünki data center artıq sizdə deyil, dostlar. Data center cloud-dadır, buluddadır. Yəni, haradadır? Başqa bir serverdə, başqa bir data center-də, başqa bir ölkənin müəyyən bir regionunda bir serverdə dayanır. Ona görə siz binanın təhlükəsizliyindən, oradakı şəbəkənin təhlükəsizliyindən və eyni zamanda oradakı kompüterlərin, serverlərin fiziki olaraq onların təhlükəsizliyindən məsuliyyət daşımırsınız. Çünki o artıq Microsoft-un, kimdən ki, siz cloud hosting əməliyyatları edirsiniz, o həmin şirkətin, həmin müəssisənin məsuliyyətidir. Amma misal üçün, virtual maşın səviyyəsində siz əməliyyatı elədiyinizə görə siz, misal üçün, indi biz danışacaq növbətdə slide-da infrastruktur servis üzərindən geçsək, siz virtual maşın içərisində onun əməliyyat sisteminin pəkləri sizdikdir, şəbəkəsi, firewall-ı sizdikdir, application-ı və digər əməliyyatlar artıq sizdikdir. Davam elədikcə, platforma ilə servisə keçdikcə, software ilə servisə keçdikcə, artıq bunlardan da məsuliyyətlər sizdən çıxmış olur. Əslində, belə bu tərəfləri də var. Amma adi, ən standart qaydada, əgər cloud-a daşırsınızsə, hər şey mənim özüm idarə eləyim, amma cloud-da olsun, prinsipindən yetmək istəyirsinizsə, onda yuxarıdakı 3 addım sizlik deyil artıq. Digər tərəflər artıq bəli, sizin məsuliyyətinizdədir. Davam eləyirik biz cloud modellərindən. Bulut texnologiyasının 3 modeli var, cloud texnologiyasının. Var dostlar, public cloud, yəni ümumi, public. Bütün hamı ümumi cloud, var private cloud, şəxsi deməyə daha doğrusu ona, privat cloud da, yəni private və üçüncü hybrid cloud. Və bunların üçü arasından adətən şirkətlər seçim edirlər ki, hansının üzərindən geçsinlər. Cloud-un benefitləri haqqında danışacaq, cloud texnologiyasının üstünlükləri nədir, niyə misal üçün cloud istifadə eləmək olar?
Və eyni zamanda cloud'un burada istifadə olunan 3 növü var. Infrastructure as a Service, biz ona IaaS deyirik, PaaS deyirik, Platform as a Service, bir də axırıncı, üçüncü SaaS var, Software as a Service. Gəlir cloud, ümumiyyətlə cloud computing nədir? What is cloud computing? Cloud computing is the delivery of computing services over the internet, enabling faster innovation, flexible resources, economics, bla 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 bla. Yəni terminoloji olaraq belə. İndi hər şeyi qoyduq qırağa, bu terminoloji, yəni hər şey ingilis, bunu boş verdik. Cloud computing nədir? Cloud computing odur ki, sən öz əməliyyat sistemi, öz infrastrukturu, daha doğrusu IT infrastrukturu yerləşdirə bilərsən bir cloud sistemində. Microsoft Azure'da, Amazon Web Service'də, Google Cloud'da və yaxud digər hansı, nəsə mümkün varsa hər birində. Və belə olan halda sən artıq elektrik enerjisinə görə ödəniş eləmirsən, fiziki kompüter təhlükəsizliyi sənliyi olmur, binanın təhlükəsizliyi sənliyi olmur, binanın tutaq ki, zəlzələ oldu, nə bilim, su basması oldu, force majeure vəziyyətlər oldu, bunlar səni maraqlandırmır. Çünki sən öz infrastruktur səndə deyil. Yəni, qısası infrastruktur səndə, infrastruktur cloud-dadır. Amma içərisində olan maşınların, virtual maşınların, tutaq ki, Windows serverdir, Linux oradan olsun və yaxud başqa platforma, Kubernetes servisi olsun, fərq etməz, başqa texnologiyalar istifadə edirsənsə, onlar əlbəttə bəli, onların müəyyən səsi səndə olacaq. Yəni, onları idarə etmək, onların lazımı pəklərini vurmaq, update-lərini eləmək, backup-larını almaq və s. Bunlar bizdə olacaq. Amma ümumi olaraq cloud texnologiyası, cloud computing anlayışında infrastruktur səndə olmadığına görə resurslar da səndə deyil. Hər şey cloud-dadır və sən oradan ödəniş eləyərək müəyyən əlbəttə ki, ödənişlər əsasında subscription-lar alırsan. Subscription-lar əsasında da öz infrastrukturu cloud-da run edirsən. Belə. Amma ümumi, yəni burdan texnologiyaya qayıtsa, cloud computing deyir ki, delivery of computing services over the internet. Computing hesablama deməkdir. Hesablama servislərinin, indi tərcümədə belə adlanır, internet üzərindən sizə verilməsidir. Və bunu sürətli, flexible, rahat və eyni zamanda ekonomik cəhətdən də artırmaq imkanları var. Public cloud. Public cloud, owned by cloud services or hosting provider. Qısası olaraq, Microsoft Azure public cloud sayılır. Əgər siz infrastrukturunuzu daşırsınızsa Microsoft Azure-a, bu public cloud-dur. Public cloud olaraq o sizə öz cloud servislərini və hosting servislərini verir. Öz sizə öz resurslarını və servislərini bir dəqiqə provide resources and services to multiple end users. Dəbəli, resurs və öz servislərini verir və eyni zamanda siz ona daxil olmaq üçün internetdən istifadə edirsiniz, internet üzərindən. Adi bir misal, bir virtual maşındır, açdınız Microsoft Azure-da bir dənə hesab, ya girdiniz, bir dənə subscription aldınız, tap virtual maşın yaratdınız. Yox, bu bir public cloud-dur. Yəni, siz öz infrastruktur, hər şey oradadır, virtual maşınımız oradadır və oradan idarə edirsiniz. Bu, public, public cloud-dır, ictimai cloud, belədir, ictimai deməyin də, o əslində public cloud deyək elə. Yəni, ümumi hər tərəf, hər bir kəs tərəfindən accessible oluna bilən. İkinci növ, dostlar, cloud-un növü private cloud-dur. Private cloud, indi tərcümədə şəxsi cloud açıqlamasından gedir, amma şəxsi deyiləndə burada nəzərdə tutulur. Sizin öz infrastrukturunuzda daxildən söhbət gedir, öz şirkətinizdə. Siz bir data center qurursunuz, onun üçün Active Directory sistemi, misal üçün, daxili resurslar, platformalar qaldırırsınız, misal üçün, monitoring sistemi qurursunuz, bu tərəfdən backup sistemi yaradırsınız, bu tərəfdən başqa bir inteqrasiya sistemi yaradırsınız. Yəni, bir infrastruktur yaradırsınız öz şirkətiniz daxilində. Bu, eyni zamanda sizin özünüzün də xəbəriniz olmadan cloud servisi sayıla bilər. Amma onu siz şəxsi öz daxilinizdə istifadə edirsiniz, heç kimə vermirsiniz. Misal üçün, bir platforma yaradırsınız, on cloud sistem deyilən bir sistem var. Misal üçün, Nextcloud server üzərindən, Linux üzərindən qaldı, yaradılır və s. Misal üçün, fayların Google Drive-a oxşay bir əməli şeydir, misal üçün Google Drive kimi, amma lokalda yerləşir. İnsanlar girirlər, web ünvan üzərindən girirlər, fayları upload edirlər, data exchange edirlər, file serverin şey variantıdır, web server variantı sayılır bir növ. Amma bu haradasa bir cloud environment-dir əslində, sadəcə olaraq Azure-da yox, sizin daxildə yerləşir bu. Bu private cloud adlanır. Organization created cloud environment in the data center. Organization is responsible for operating as services. Yəni, belə olan halda əlbəttə ki, yəni, əgər bir şey daxildədirsə bu servis, onun resurslarından da siz məsul olmalısınız, servislərindən də, data centrindən də, elektrik enerjisindən də, elektrikin getməyindən də, soyutma sistemindən də və binanın ümumi öz təhlükəsizliyindən və s. Yəni, data center olan akseslərdən məsul olursunuz bu, belə olan halda. Does not provide access to users outside organization. Çölə icazə vermirsiniz. Ya daxildə private özünüz istifadə edirsiniz bu anlamda. Üçüncü dostlar, hybrid cloud isə bu az öncə danışdığım public və private cloud-un birləşməsindən yaranan hybrid cloud. Hybrid cloud odur ki, sizin infrastrukturunuzda olan bir application var. O həm daxildə işləyir, həm də public-də işləyir. Tutaq ki, bir infrastruktur, bir servisdir, bir platformadır. Yaratmışsınız, o private-dir.
daxildədir. Amma eyni zamanda siz onun bir hissəsini daşıyırsınız Microsoft Azure-a. Belə onun halda siz hybrid cloud istifadə etmiş olursunuz. Combines public and private clouds to allow applications to run in the most appropriate location. Yəni public və private cloud-un birləşməsindən yaranan cloud sistemidir ki, bu da hybrid cloud adlanır. Müqayisəyə baxaq. Cloud model comparison. Public cloud. Public cloud sizə nə kimi imkanlar verir? No capital expenditures to scale up. CAPEX əməliyyatı. Bunu biz CAPEX-in növbəti dərsdə danışacağıq. CAPEX, OPEX məsələlərini biraz maliyyə ilə bağlı deyil. Narahat olmayın. Sadəcə olaraq, yəni Azure, əgər Microsoft Azure cloud platformasını öyrənirsinizsə, CAPEX, OPEX-dən ən azı biraz da olsa anlayış olmalıdır ki, yəni bu IT cəhətdən nə işə yarayır bu? Yəni CAPEX uzun müddətli bir yatırım kimi götürə bilərsiniz, OPEX isə gündəm dəyişdikcə olan yatırım. Belə deyə. Mən özüm yəni maliyyə mütəxəssisiyəm, amma azdan çoxdan biraz məlumat verməliyəm sizə. Sizin CAPEX scale up ehtiyacınız olmur. Danışacağam bunun haqqında, narahat olmayın. Application can be globally provisioned and pre-provisioned. Yəni application-da tez bir zamanda yarana bilər, eyni zamanda onlar silinə bilər. Belə deyə. Public cloud-da organizations pay only for what they use. Public cloud ifadə edəndə nə yaratmısansa, nə almısansa ona da ödəniş edirsən. Başqa heç bir əlavə ödəniş eləmirsən. Bir virtual maşını yaratdın. Virtual maşını yaratdığına görə sən resurs ödəyirsən, storage account-a görə pul ödəyirsən, subscription ödəyirsən. Yəni bu standartlar var da, ondan əlavə heç nə ödəmirsən. Qurubu elektrik, neçə pul ödəmirsən, soyutma sistemi üçün pul ödəmirsən, binanın təhlükəsizliyi, həmin serverin təhlükəsizliyi üçün sən pul ödəmirsən. Bu kimi tərəfləri yoxdur. Private cloud dostlar. Hardware must be purchased to startup for startup and maintenance. Yəni avadanlıq alınmalıdır. Private daxilə yerləşdirənə görə sizin özünüzün maintenance-ınız olmalıdır. Onun üçün sizə avadanlıq alınmalıdır və s. Sizin orqanizasiyanın həm resurslara, həm security-yə görə bütün kontrolü var. Əlbəttə ki, yəni siz məsulsuz onlar. Və həmin şirkət, orqanizasiya hardware maintenance-a, təmir işlərinə, update-lərə məsul olan şirkət olan olur. Yəni məlum məsələ responsible. Hybrid cloud-da provides the most flexibility, yəni rahatlıq verir hardasa, yəni infrastrukturu da həm burada yerləşir o, həm cloud-da yerləşir. Şirkət özü təyin edir ki, o application sizin özünüzdə işləsin, yoxsa cloud-da işləsin. Organization control security, compliance and legal requirements. Yenə qaydada hybrid cloud-da da organizasiya security-yə nəzarət eləyir, compliance məsələlərinə və ümumi legal tələblərə, requirementlərə. İndi bunları növbəti slaytlarda zaten danışacağım. Belə. Bu yəni Microsoft Azure əslində tam Azure-dan danışmadıq biz. Bu cloud platformasında istifadə olunan 3 növdür. Yəni cloud-un 3 növü var. Public, private və hybrid cloud haqqında olan anlayış və onlar arasındakı fərqlərdir dostlar. Narahat olmayın. Yəni demolarımız falan zaten olacaq. Sadəcə olaraq biraz giriş eləyəndə biraz çox danışmaq lazımdır. Ümumi cloud haqqında biraz məlumat vermək lazımdır ki, biraz belə ümumi xəritə məlum olsun ki, yəni hamı cloud deyir, amma yəni bu cloud, bu bulud texnologiyası nə olan bir anlayışdır. Yaxşı belə. Növbəti dərsimizdə artıq biz danışacağıq artıq istifadə olunan, cloud-da istifadə olunan üç texnologiya ki, infrastructure as a service, platform as a service, bir də software as a service və bunlar arasındakı fərqləri bilməliyik. Və ümumilikdə bunu göstərim. İndi gələcək dərslərimdə zaten göstərəcəm. Microsoft Azure-a daxil olmaq üçün siz portal.azure.com daxil yazacaqsınız. Açılacaq Microsoft Azure-un portalı, səhvəsi. Biz buradan yeni bir hesab yaradacağıq və həmin hesaba görə $200 civarında bir aylıq şey alacağıq. Trial mod alacağıq və Azure-u istifadə eləməyə başlayacağıq. Belə, dərsim bu qədər dostlar. Gələn dərslərdə görüşələrdək. Sağ olun, salamat qalın. Hələlik.